Salam, hörmətli kanal izləyicilərimiz. Bugün sizə çox təcili satılan bir əmlakı təqdim edəcəyik. Zəhmət olmasa diqqətlə videoya sonuna kimi baxın. Biz hal-hazırda mənzilin girişindəyik. Deməli, mənzil 11 mərtəbəli tam yaşayışlı binanın 3-cü mərtəbəsində yerləşir. 85 kvadrat metr qanuni 3 otaqlı mənzildir. Girişdə 1-ci otaq yerləşir. Baxın, buradır. Qeyd edeyim ki, mənzil demək olar ki, bütün əşyalarla birlikdə satılır, sadəcə soyuducu götürüləcək, qalan hər şey evdə qalacaq. Bura birinci otaqdır, buranı istəyə uyğun qonaq otağı da edə bilərsiniz. Məqsədə uyğundur ki, qonaq otağı edəsiniz, çünki girişdəki otaqdır. Yəni, kifayə qədər də yaxşı ölçüdədir. Evdə kondisioner var, kombi xətti çəkilibdir, hətta bəzi otaqlarda, radiatorlarda quraşdırılıbdır. Mənzil Xırdalan şəhərindədir. Deməli, Ər-Riyad Ticaret Mərkəzi ilə üzbəyüz yerləşən Abşeron Gənclər Şəhərli yaşayış kompleksində. Baxın, dəhlizin görüntüsü, işləy lift var. Gördüyünüz bütün əşyalar evdə qalacaq. Müəyyən xırda təmir işlərinə ehtiyac var. Bura, deməli, ikinci otaqdır. Baxın, belə bir xırda nəmişlik hissə var. Qonşudan belə deyək də, su axdığı üçün belə bir nəmişlik olub. Yəni, hal-hazırda bu problem yoxdur. Yəni, belə deyək də, qaşınılıb, təzdən aboy vurulacaq. Bura ikinci otaq. Evdəki əşyaların hamısı da evdə qalacaq, sadəcə soyuducu götürüləcək. Çox əla qiymətə satışa çıxarılıb. Adətən bu kompleksdə 85 kvadrat 3 otaqlı mənzillər minimum 63, 64, hətta 65 min manata satışa çıxarılır. Bu mənzil isə cəmi 54.500 manata satışa çıxarılıb. Hamam tuvalet ayrı-ayrıdır. Bura geniş hamamdır. Bildiyim qədərlə yeni təmirdən çıxıb, yəni kafellər yeni vurulubdur. Dəhlizin baş tərəfində ikinci sanitar qovşaq yerləşir. Baxaq. Geniş evdir və skvaznoydur. Bura ikinci sanitar qovşağı. Bu evin belə deyək də xərcləri aboydan ibarətdir. Evdəki müəyyən o qüsurlu yerləri təmir etməkdən ibarətdir. Və döşəmə və plintuslarının vurulması qalıb. Döşəməsi var, sadəcə qaşınılıb, belə deyək də, təzdən lak vurulmalıdır. Harada hesablanılıb 3500, 3000, 3500 manatlıq xərc var. Qiymət 54.500 manat start qiymətdir. Yəni, ilkin qiymətdə görürsünüz, radiatorlarda quraşdırılıb bu otaqda. Bura evin 3-cü otağı. Və dəhlizin baş tərəfində solda isə mətbəx yerləşir. Baxın, mənzil skvaznoydu. Görürsünüz, həm o tərəfdə pəncərə var, yəni binanın bir tərəfinə də baxışı var və digər bir tərəfə baxışı var. 85 kvadrat metr mənzil bütün əşyalarla birlikdə cəmi 54.500 manata satışa çıxarılıbdır. Baxın, burada binanın həyət yanı sahəsi görsənir. Suyu, qazı, işığı var, qaz xətti, Aristonu. Mətbəxtdə gördüyünüz hər şey qalacaq, sadəcə bu soyuducu götürüləcək. Qalan hər şey qalır, qaz peçidir, şiqaflardır, bu stol stuldur. Yəni, demək olar tam əşyalı, düzdür, belə bir böyük əşya da yoxdur açığı. Yəni, yaşayış üçün, məsələn, yataq otağında yataq var, burada belə bir divan var, televizor var, kondisioner qoyulubdur evə, kombi xətti çəkilib, radiator quraşdırılıb, mətbəxtdə mebel var. Belə deyək, qaz peçi var. Yəni, kifayə qədər əşyalar var. Düzdür, tam hazır deyil, yəni tam dolu əşyalı deyil. Amma belə deyək də, müəyyən əşyalar var. 54.500 manata satışa çıxarılıb. Ekranda aşağıda nömrələr görəcəksiniz, əlaqə saxlayarsınız. Tam yaşayışlı binadır, işləy lift var. Bu otağı bir daha göstərim. Görürsünüz, burada belə bir termo var, şiqaf var, yataq var. Baş tərəfdə də bir şiqaf var, ikinci televizor var. Və baxın, kondisioneri var. Həqiqətən əla qiymətdir. Maksimum 3000-3500 manatlıq xərci var. Qiymət start qiymətdir. 54.500 manat. Müəyyən indirim də olacaq. Videonu bəyənərsiniz, bu ev haqqında öz fikirlərinizi yazarsınız.